Milli Şuranın oktyabrın 7-sində məhsul stadionunda keçirdiyi mitingdə incəsənət nümayəndələri də iştirak edib. Onların bəzilərinin hazırda telekanallarda nümayiş etdirilən teleseriallarda aparıcı rol ifa etdiyi deyilir. Aznews az xəbər verir ki, hazırda onlar barədə ölçü götürülməsi məsələsinə baxılır. İlk növbədə həmin şəxslərin mətbuatdan, telekanallardan və ümumiyyətlə səhnədən uzaqlaşdırılması nəzərdə tutulur. Həmçinin həmin aktyorların fəxri adlardan məhrum edilməsi məsələsinə də baxıla bilər. Son məlumata görə adları keçən aktyorlar Abbas Qəhrəmanov, İlqar Cahangir və Ayşat Məmmədlidir. Abbas Qəhrəmanovun işlədiyi Milli Dram Teatrından kənarlaşdırdığı bildirilir. Həmçinin İlqar Cahangir və Ayşat Məmmədovun da çəkildikləri teleseriallardan uzaqlaşdırılacağı deyilir.